Mən həmişə fəxr etmişəm. Bu gün mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yer üzündə müəllimdən yüksək ad tanımıram. Xalqın bədii tarixi hər bir insanın tarixindən çəkilməlidir. Onun bayrağım qədər sevdiyim Azərbaycanın mənim qibləgahımdır. Uşaqlar həyatın, millətin, eyni zamanda cəmiyyətin gələcəyidirlər. Biz azadıq, biz müstəqilik, biz sərbəstik, biz heç kimdən asılı deyilik. Biz özümüz öz taliyyəmizin sahibiyik. Dövlət xalqın işi olmalıdır, tarix resməyisindir. Müstəqillik yolu qədər çətin yoludur. Müstəqilliyi Azərbaycan xalqının sərvətidir. Başqasının fikrinə hörmət etmək, ondan faydalı bir şeylər götürmək bacarığı hər bir insana lazımdır. Özünü müəllimliyə həsr etmiş insan ən şərəfli insandır. Müəllim dünyada yeganə şəxsdir ki, cəmiyyət özünə gələcəyini, uşaqların tərbiyəsini yalnız ona etibar edir. Şəxsən mənim müəllimimdən böyük hörmətim olub. Təhsilim müəllim gələcəkdir. Mən dünyada müəllimdən yüksək ad tanımıram. Hər bir insanın milli məsuliyyəti onun qurur mənbəyidir. Həyatını müəllimliyə həsr edən insanlar xalqına, millətinə sədaqətli həmçinin də fədakar insanlardırlar. Sevmədən etimali olan xalq həmişə ileri gedəcək, həmişə yaşayacaq, həmişə inkişaf edəcək. Öz ana dilini bilməyən adamlar şikəst adamlardır. Azərbaycanın dövlət müstəqilliyi əbədi olacaqdır, sarsılmaz olacaqdır. Vətənpərvərlik üçün sənin daxilindəki duyğudur. Əgər bu yoxdursa, o insan maneviyyatsızdır. Xalq dövlət üçün yox. Dövlət xalqı üçün olmalıdır. Azadlıq və istiqlaliyyət hər bir xalqın milli sərvətidir. Mədəniyyət bəşəriyyətin topladığı ən yaxşı nümunələrlə xalqları zənginləşdirir.